Real'dasız. Real TV'nin Türkiye bürosu efirdədir. Bugün Türkiye-Azerbaycan ikinci enerji forumu öz işine başladı. Səhər saatlarında Pərviz Şahbazov, Azerbaycanın energetika naziri, Türkiye'li həmkarı Fatih Dönməz ile iki tərəfli görüş geçirdi. Görüşler zamanı Türkiye ile Azerbaycan arasındaki enerji sahesindeki yenilikler müzakirə olundu. Geleceğe perspektifler müzakirə olundu. Oktyabr ayının 5-dən 4 işçi grubu artık Türkiye'dedir. Müxtəlif görüşler keçirdiler. Bugünkü forumda da həmin o işçi gruplarının keçirdikleri görüşler müzakirə olunacak. 4 işçi grubu karbohidrogen, bərpa olunan enerji, enerji səmərəliyi, elektrik enerjisi, bazarı və tənzimləmələri kateqoriyalarına bölünür və onlar da hər bir grup öz sahəsinə uyğun Türkiyədə görüşlər keçirib. Bugünkü forumun sonunda da protokol imzalanacaq və media açıqlama olacaq. Bugünkü görüşlər, həmçinin dünən keçirilən görüşlər barədə ictimaiyyətə ətraflı məlumatlar veriləcək. Həmçinin forumda dünyada baş verən enerji böhranının da müzakirə ediləcəyi gözlənilir. Bir çox yüksək rütbəli şəxslər iştirak edir. Azərbaycandan ve Türkiye'den qeyd edelim ki, iştirak edenler arasında SOKAR'ın prezidenti Rövşən Nəcəf de yer alır ve diğer sahaları əhatə eden nazirler ve Türkiye'li hem de Azerbaycanlı yüksek rütbeli nazirler ve onların kömekçileri de iştirak edirlər. Forumla bağlı etraflı məlumatları məhz Real'dan size ötürmeye çalışacağız. Hələlik.